Power Query-də, eee, Query alt menyusunda belə deyək, Manage e, hissəsinə klik etməyənlə bizdə aşağıda 3 e, seçim yaranır. Hasiki bunlar Delete, Duplicate, Reference, eee, Reference seçimləridir. Delete dedikdə təbii ki, cari E, səhifəmiz queryimiz querydə də təyin edilmiş olacaq. İlkincəcə delete-dəklən görəninə baxacağıq. Delete etdiyimiz zaman e shitin eynisi belə deyək queryimizə əlavə olundu və diqqət etsək applied steps-də olan bütün steplər də öz yerində qalmış oldu. Və mən əgər e, datalarımda hər hansısa bir dəyişiklik etmişəmsə diqqət etmiş e, stepidək Sheet 1-də hələ əvvəl dəyişiklik etdim. Excel step-də görsür ki, 4, 6, 8 step var, amma Sheet 1 dublikatında isə ə, 2, 4, 6, 7 step olmuş oldu və ə, belə deyək, həmin etdiyim dəyişiklik yalnız və yalnız ə, əsas birinci hansı ki, orada mən dəyişiklik etdim, o rəaid oldu. Artıq dublikata öz əksini tapmadı. Bu da o deməkdir ki, biz ə, sadəcə olaraq Query-də duplicate etmək ilə həmin səhifənin bir kopyasını yaratmış oluruq və bu query-lərin bir-birinə hər hansısa bir bağlılığı yoxdur. Və mən əlavə etdim duplicate silmək istəsəm query menyusundan həmin səhifə üzərində sağ klik edib delete de edə bilərəm və ya həmçinin hissəsindən delete de edə bilərəm ki, həmin səhifə oradan silinsin. Digər məsələ menec reference məsələsidir ki, artıq bu zaman əlavə odulan əlavə olan ə e, belə deyək yeni query querydə fikirləşirsiniz apply steps old yoxdur. Bu shit bir dublikat yalnız və e, yalnız əsas shit birə bağlıdır və hə hal-hazırda mən e, burada bir datanın formatını dəyişmiş olsam, yeni step deyək. Bu zaman görəcəksiniz ki, artıq burada da dəyişmiş oldu və e, o öz özlüyündə sərbəst bir auto query deyil, sadəcə əsas query-yə bağlı bir query-dən söhbət gedir. Burada manage göstərməsində olan reference hissəsinə klik etməklə yaratdığımız belə bir dublikat görünən query-dən. Mən indi data-mı yerinə qaytarıb və reference-imi də silirəm. Tamam. Çeşitli column-un belə deyək query-imizi hal-hazırda indi biz manage columns hissəsi ilə tanış olacağıq. Manage columns dedikdə biz sütunlar üzərində olan əməliyyatlarımızdan danışacağıq. Belə ki biz istəs pet etdiyimiz sütunu, belə də sütun başlığına klik etməklə bütün sütun boyu seçə bilərik və ya da bir neçəsini seçsək, kontrol düyməsini sıxıb istədiyimiz sütunları seçə bilərik. Unit sort deyək ki, bunu seçək və ya da bir aralıqla seçmək istəsək, artıq aralığımızın başlanğıcını ə başağz üstünə klik etməklə shift düyməsini basılı saxlayırıq və aralıq harda bitəcəksə həmin üstünə klik edirik və ortada gördüyümüz bütün sütunlar seçilmiş olacaq. Və ya hətta bunu biz manage column hissəsində choose column deyərək e, açılan sütunlarımızın siyahısından məsələn mən istəyirəm discount band, unit sold və sales price sütunları seçilmiş olsun. Bunu klik etsəm artıq gördüyümüz kimi yalnız həmin sütunlar ekranda görünmüş olacaq. İndi mən bunu geri qaytarım və ya hətta go to columns desəm, demək ki, mən istəyirəm ki profit kolumna gedəm. O-ya ok tıklayıram və artıq ə, Power BI Query Editor məni həmin seçmək istədiyim, görmək istədiyim sütuna gətirib çıxardacaq. Bu da təbii ki, öz üzündə böyük ə, böyük həcmli datalarla işləyəndə köməyimizə gələcək ki, hansı ki artıq belə deyək editorda sağa sola hərəkət etməyə ehtiyac qalmadan düz columns deyərək ə, həmin biz ə, istədiyimiz axtardığımız sətir sütunumuzu tapa bilərik. Manage columns-da olan ikinci məsələ remove columns və remove as a columns bölməsidir ki, biz remove columns deməklə Remove columns deməklə seçdiyimiz sütun və yaxud sütunları aradan qaldırmış olacağıq. Remove az columns deməklə isə biz seçilmiş sütunları saxlayıb digər sütunları silmiş olacağıq. Məsələn, ə, burada segment sütunu var. Mən istəmirəm bu sütun görünsün. Bu zaman remove columns deyirəm və artıq həmin sütun mənim ekrandan itmiş oldu və artıq mən həmin sütunu görmürəm. Və yaxud da mən istəsəm ki, yalnız deməli ölkə, satılan belə deyim məhsulların miqdarı və maliyyə dəyəri görünsün. O zaman remove columns desəm və remove columns deyirəm. Hər üçsünü mənim seçdiyim üç sütun artıq öz əksini tapır, lakin digərləri isə artıq yoxdur. Növbəti mərhələdə sətirlərlə bağlı icra olunan əməliyyatlardan danışacağıq ə bunlara nələr də axı? Bir məsələn gördüyümüz kimi bu da iki hissədən ibarətdir. Keep rows və remove rows, yəni keep plus deyərək biz seçilmiş sətirləri hesabatımızda saxlayacağıq. Remove rows desəy artıq həmin sətirlər bizim hesabatımızdan silinmiş olacaq.